Artıq 6 ildir ki Naxçıvan şəhərində böyüklüyü ilə seçilən fərqli bir məscid binası tikilir və nəzərinizə çatdırmaq istəyirəm ki, məhz məscidin bu il istifadəyə verilməsi planlaşdırılır. Heydər məscidi adlanan bu məscid məhz ümumili lider Heydər Əliyevin anadolmasının 100 illiyi münasibətilə məhz bu ilin may ayında tam təhvil veriləcək. Məscidi fərqləndirən əsas üstün cəhətlərindən biri onun böyüklüyüdür. Eyni anda 5000 nəfərin ibadət edəcəyi bu məscid üçün hər şey xüsusilə hazırlanıb və nəzərinizə çatdırmaq istəyirəm ki, məhz bu nöqtədə bu məscid üçün xüsusi hazırlanan bir minbər olacaq və minbər Naxçıvanlı usta tərəfindən hazırlanır. Məscid üçün hazırlanan minbəri spesifik eləyən amillər var ki, bu amillərdən biri də burada heç bir mismardan istifadə olunmadan işlərin həyata keçirilməsidir və təxminən çəkisi 1 tondan daha artıqdır və minbəri isə Naxçıvanlı usta Akif Həsənov hazırlayır. Demək olar ki, tamamlama mərhələsindədir. Yəni, bütün detallar hamısı işlənibdir, yəni, nə varsa işlənibdir. İndi bunun bəzi şeylərində, məsəl üçün, indi hazırlanır ki, yığıma hazırlanır. İş elə əvvəlcədən elə hesablanıb ki, sökülüb yığıla bilən bir işdir. Çünki bunu buradan camiyə aparmaq üçün sökülməlidir, çünki böyükdür, həm də ağır olur. Oyma aparatlarına istifadə olunmayıbdır, hamısı əldə işlənibdir. Əl işlərdə fikir versəz də, baxsaz da, onlar aydınlığından görsənir. Fıstıq ağacından, qoz ağacından və bir neçə başqa digər ağaclardan istifadə olunubdur ki, o da deyək ki, işlədiyi memar əzəmi ornamentinin şəbəkə üsulunda yığılmağıdır, o da onu daha da güzel göstərir. Artıq 3 ildir bu üstündə işləyirəm. Öncə deyək, eskizlərini eləmişdim bunun, maketini eləmişdim. Digər minbərlərdə əsasən həndəsi ornamentlərə yer verilir, amma burada hamısı deyək, nəbati naxışlarından istifadə eləməklə xüsusi olaraq yığılıbdır. Deyək ki, mənim ən çox elə vaxtım da bu işlərə gedibdir burada.